Arayik Arutyunyan Moskvaya müraciətindən və yaxud da ki, Vaşinqtona müraciətindən daha çox onu düşünməlidir ki, Arayik Arutyunyan özü Ermənistan vətəndaşıdır. Və ilk növbədə onun vətəndaşı olduğu ölkənin, qəsbkar ölkənin rəhbəri, baş naziri Qarabağın Azərbaycan olduğunu artıq bildirib. Yəni, mən düşünmürəm ki, Vladimir Putin, Rusiya Prezident Administrasiyası bu məktuba açıq cavab verəcək. Ona görə ki, Putin artıq öz sözünü bildirib ki, Ermənistan bu kvazi dövləti tanımayıb və Putin dəfələrlə müharibədən sonra bildirib ki, Qarabağ Azərbaycandır. Yəni bütün bu cür tarixi bəyanatlardan sonra Vladimir Putinin Arutunyana qeyri-legitim bir kvazi dövlətin rəhbərinə hər hansı bir cavabını mən gözləmirəm. Və bütün bu müraciətlər boşuna atılmış addımlardır. Yəni mən düşünürəm ki, qonaqlarımız da qeyd etdiyi kimi təşəbbüs Azərbaycanın əlindədir. Artıq Azərbaycanla Xankəndindəki o yığın arasında son döyüş ola bilər, son döyüş. Mən düşünürəm ki, erməni xalqının xislətinə bələd, həm də ekspertlər də yəqin təsdiqləyərlər ki, həmin ərazidə son döyüşsüz heç nə baş verməyəcək. Çünki bizim düşmənimiz qurban verməyi bacarandı. Hesab edirəm ki, sülh sazişi də imzalanmayacaq. Ona görə ki, sülh sazişin imzalanması üçün iki ölkə arasında, Ermənistan və Azərbaycan arasında delimitasiya, demarkasiya prosesləri olmalıdır. Hətta dost qardaş Gürcüstanla bizim delimitasiya, demarkasiya problemlərimiz var bugünə kimi. Və qeyri-dost ölkə ilə delimitasiya, demarkasiyanın belə bir az müddətdə olacağına mən inanmıram. Bu o deməkdir ki, Azərbaycanla Ermənistan arasında sülh müqaviləsi imzalanmayacaq və sülh müqaviləsi imzalanmadan belə də iki ölkə arasında münasibətlər yarana bilər, söhbət kommunikasiyaların açılışından gedir. Rusiya da bunu istəyir. Rusiyanın da məqsədi kommunikasiyaları açmaqla Azərbaycan və Ermənistan arasındakı Qarabağ istiqamətindəki gərginliyi aradan qaldırmaqdır. Ancaq düşünürəm ki, Azərbaycan rəhbərliyi bu manevrləri çox yaxşı başa düşür və 2020-ci ilin dekabrından başlamış bugünə kimi hissə bə hissə Qarabağda strateji yüksəkliklərin əldə edilməsi, müəyyən pressinqlər, iqtisadi və demoqrafik ekspansiya siyasətini Azərbaycan davam edəcək. Mən düşünürəm ki, Azərbaycan iqtisadi və demoqrafik ekspansiya yolunu tutub və ermənilərin artıq bu məsələdə ancaq bəyanatlarla yadda qala bilərlər. Bu bəyanatların hər hansı bir şəkildə Ermənistanın o kvazi yaratdığı o kvazi separatçı bir dövlətə heç bir təsiri ola bilməz. Nə Avropalılar, nə Rusiyalılar bugün Azərbaycanla münasibətləri pozmağa hazır deyillər. Və düşünmürəm ki, Ermənistan rəhbərliyi Rusiya qoşunlarından imtina etməyə hazırdır. Unutmayaq ki, Avropada belə hesablayırlar ki, Qarabağdan Rus qoşunları çıxandan sonra avtomatik olaraq kümürdən də çıxacaqlar. Ancaq Rusiyanın Ermənistana təpki etmək üçün böyük bir rıçağı var. Bu 3 milyonluq erməni diasporudur. Və qeyd etməliyəm ki, bu diasporun nümayəndələr arasında səfirlər var, nazir müavinləri var, nazirlər var, Rusiyanın güc strukturlarının rəhbərləri olan ermənilər var, Rusiyanın prezident aparatında yüksək vəzifəni tutmuş ermənilər var. Ermənistan dövlətçiliyi bu insanları qurban verə bilməz Rus qoşunlarını zorən öz ərazisindən qovmaqla. Ermənistan dövləti buna hazır deyil, bu mümkün deyil. Mən düşünürəm ki, necə ki Qərb Gürcüstanı uduzdu Rusiyaya 2008-ci ildə, Gürcüstanı xərclədi, Saakaşvilini xərclədi. Elə də Paşinyanı Qərb xərcləyəcək və regionda Rusiya qalacaq. Ancaq Azərbaycan ərazisindən Rusiyanın çıxmasını mən labüd görürəm. Ona görə ki, Azərbaycan tərəfi çox güclü bir manevr edir. İqtisadi və demoqrafik ekspansiyanı götürüb əsas hədəf kimi, yəni o bəndlərdən çıxış edərək, bayaq da İlham müəllim bildirdi. Yəni bizim Ağdərənin, Xocavəndin, Azərbaycan kəndlərinin, Azərbaycanlıların qayıdışı məsələsi,
legitim hukukumuzdu. Bütün bu faktörlerden istifade edip biz ahırda Ermenilerin oradan köküne nail olacağız. Yani onda Ermenisiz sizin dediğinizden belə Qarabağ anlayabilirim ki, Azerbaycan tarafı eğer ilerleyen müddətdə növbəti bir əməliyyat keçirərsə, buna Rusiya her hansı bir maneçilik yaratmaz. Və yeri yok. gələrsə, Ermənistan mediasında bu gün tirajlanır ki, artıq bu prosesə Rusiya da razılıq verib. Bilirsiniz, Ermənistanın çox siyasi elitasında məsəl üçün Aleksandr İskandaryan və digər siyasi ekspertlər ki, nüfuz sahibidir. Onlar bilirlər ki, Amerika üçün qırmızı xətt Qarabağın Azərbaycan tərkibində olmasıdır. Yaxşı, Amerika üçün qırmızı xətt Qarabağın Azərbaycan tərkibində olmasıydısa, artıq Amerikanın diplomatları bildirir ki, Qarabağ Azərbaycandır. Yəni, bilirsiniz, düşünürəm ki, bu bəyanatların arxasında bir məsuliyyətsizlik və emosiya dayanır. Artıq bütün tərəflər razılaşıb ki, bu torpaq Azərbaycanındır. Ancaq bir məsələ var. Mən düşünürəm ki, Amerikanların bildirməsi ki, Qarabağ Azərbaycandır. Hər halda onlar orada beynəlxalq müşahidəçilər ştrixini, beynəlxalq müşahidəçilər fraqmentini istisna etmirlər. Qarabağ Azərbaycanın tərkibində ola bilər onların fikrincə, ancaq muxtariyyət formasında. Əlbəttə ki, buna Azərbaycan razılaşmayacaq. Axıra qədər çalışırlar ki, deməli, Qarabağdakı ermənilər bu və digər şəkildə müəyyən azadlıq əldə etmiş olsunlar, yəni Bakıdan təmaslı olmasınlar ki, yəni bu da mümkünsüzdür. Hələlik bu söhbətlərin ancaq bir nəticəsi olacaq ki, Azərbaycan artıq qətiyyətli addımlar atacaq. Mən düşünürəm ki, qətiyyətli addımlar bu il baş verəcək. Ermənistan ilə Azərbaycan arasında mən sülh müqaviləsini görmürəm. Yəni, üzr istəyirəm, bir David Qareci kilsəsinə görə, məbəd kompleksinə görə, əgər Azərbaycanla dost qardaş Gürcüstan arasında 20 ildir demarkasiya prosesi baş verməyibsə, düşmən Ermənistanla demarkasiya prosesi ola bilməz. Və əgər baş vermirsə, sülh müqaviləsi imzalana bilməz.